Salam, kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. İndi sizə olduqca maraqlı kadrlar təqdim edəcəm. Kadrların bir hissəsini tamaşaçımız bizə çəkib göndərib. Daha sonra biz görüntülərin həqiqiliyinə əmin olmaq üçün əraziyə yollandıq və gördüklərimiz bizi dəhşətə gətirdi. Sən demə, hər gün istifadə etdiyimiz duzlar çirkab sularına çıxarılır. Azərsun Holdingin Masazır gölünün kənarında inşa etdiyi duz zavodu isə onu bizim süfrələrə gətirir. İdealara görə çirkab sularının birbaşa duz gölünə axıdılmasına səbəb suyun səviyyəsinin aşağı düşməsinin qarşısını almaqdır. Diqqətlə kadrları izləyək. Novxanıda Duz gölünün kənarında salınan yeni yaşayış massivində kanalizasiya sisteminin olmaması bütün ölkə vətəndaşlarının sağlamlığını təhlükə altında qoyur desək, yanılmarıq. Belə ki, Masazırla Novxanını ayıran Duz gölünün kanalizasiya sularının son dayanacağına çevrilməsi haqda görüntülər həyəcan təbili çalmağa əsas verir. Araşdırmamızın nəticəsində məlum olub ki, Masazır qəsəbəsində gölün qırağında tikilən yaşayış komplekslərinin və ətrafdakı fərdi evlərin kanalizasiya suları hazırda birbaşa həmin ərazidə duz çıxarılan gölə axıdılır. Bu isə dövlət səviyyəsində mühafizə olunan Masazır Duz gölünün çirkaba məruz qalması deməkdir. Bununla da Azərsun Holding şirkətinin bu gölün ətrafında duz çıxarmaq üçün tikdirdiyi Masazır Duz zavodunun məhsullarının keyfiyyəti sual altına düşür. Bu bir yerdən yox, iki yerdən axır. Bax, bu da bu yaşayış kompleksinin kanalizasiyasıdır. Bax, bu da yerin altına gedir. Yerin altına gedir. Ondan sonra gəlir bura. Görürsən yəqin ki bu kanalizasiyanın. Buradan da bu kanalla təzədən yenə axır hamısı gölə. Buradakı su azalmasın deyə, bunlar duzların normal sesi eləsin deyə, ümumiyyətlə bu gölün sərhədləri bu son illər biraz kisilibdir. Buranın suyu bu kanalizasiyadan ödənir. İki sonra da oradan duz çıxardırlar, milləti belə zəhərləyirlər. Qabaqdan bir dənə də yer var hələ. Yəni bu gördüyün yaşayış komplekslərinin hamısının kanalizasiyası bura axmaqdadır. Maraqlıdır ki, bu idbar mənzəri heç kimdən də gizlədilmir. Hər şey açıq şəkildə göz qabağındadır. Bunu o cümlədən Masazırdan keçməklə hər gün şəhərdən Novxandakı bağ evlərinə və geriyə gedib gələn yüksək rütbəli məmurları görə bilərlər. Təbii ki, əgər istəsələr. Göründüyü kimi problem təsəvvür edildiyindən də artıq və ciddidir. Xüsusən, yay aylarında bu cür antisanitariya vəziyyətinin doğura biləcəyi fəsadlar çox təhlükəli ola bilər. Onsuz da hər gün qəbul etdiyimiz qidalarla təhlükə altında olan genofondumuzun daha bir düşməni də Azərsun Holdingin bu çirkab suların içərisindən əldə etdiyi dırnaqarası ekoloji təmiz duzlardır. Deməli, bu da üçüncü yerdir. Yenə gəlir bura. Yerin altı ilə bir turba atıblar. O turbadan sonra həmin tullantı çirkab suları gəlir. Və bu şəkildə, gördüyünüz bir şəkildə yenə də gölə axır. Yəni, üç yerdən bu kanalizasiya ancaq gölə axıdılmaqla məşğuldur. Bax, bu gördüyünüz yerdən. Axır yenə də gölə. Maraqlısı isə odur ki, Abşeron ərazisində ikinci dərəcəli işlərə milyonlarla manat vəsait xərclənsə də, kanalizasiya sisteminin qurulması üçün pul tapılmır. Ümid edirik ki, aidiyyatı qurumlar bu qlobal problemin həlli üçün ən qısa zamanda hərəkətə keçəcək və Azərsun Holdingin bu ölüm quyularının sabah daha böyük fəsadlara yol açmasının qarşısını alacaqlar.
Ehtiyatlı olmaqda fayda var. Bu arada xatırladım ki, Azerson Holding'in mövqeyini işıqlandırmağa hazırıq. Maraqlıdır bu mənzərəyə necə açıqlıq gətirəcəklər. Gürcüstanda da olduqca maraqlı olaylar baş verir. Belə ki, bir neçə gün öncə Azərbaycanın axtarışa verdiyi cərrah Fərman Ceyranlının həbs müddəti uzadıldı. Gürcüstan Ali Məhkəməsi tanınmış cərrah Fərman Ceyranlının azadlıqdan məhrum etmə cəzasının azaldılması ilə bağlı apellyasiya məhkəməsinin qərarını ləğv edib. Beləliklə, avqust azadlığa çıxmalı olan cərrah daha 3 il həbsxanada qalacaq. Avqustun 2-sində Gürcüstan Ali Məhkəməsi tanınmış cərrah Fərman Ceyranlının azadlıqdan məhrum etmə cəzasının azaldılması ilə bağlı apellyasiya məhkəməsinin qərarını ləğv edib. Bu barədə Azərbaycan Demokratik Qüvvələri Milli Şurasının sədri Cəmil Həsənli Facebook səhifəsində yazıb. Onun sözlərinə görə, Ali Məhkəmə bu rüsvayçı qərarı öz təşəbbüsü ilə Yeni Gürcüstan Prokurorluğunun müraciəti olmadan qəbul edib. Qeyd edək ki, 2018-ci ilin fevralında Fərman Ceyranlı 6 il azadlıqdan məhrum edilib. Ancaq həmin ilin dekabrında Gürcüstan Apellyasiya Məhkəməsi bu müddəti 2 il 3 aya dək azaldıb və 2019-cu ilin avqustunda o azadlığa çıxmalı idi. Gürcüstan Ali Məhkəməsinin qərarı nə ilə əlaqədardır və hansı əsaslarla Apellyasiya Məhkəməsinin qərarını ləğv etməsi məlum deyil. Qeyd edək ki, Fərman Ceyranlı vaxtından əvvəl şərti olaraq azadlığa buraxılması üçün müraciət edib, bunun əvəzinə yeni həbs müddəti alıb. Gəncə işinin məhkəmə prosesində yumşalmalar müşahidə olunur. Belə ki, ötən gün Apellyasiya Məhkəməsində prokuror mühakimə olunan 7 nəfərdən ibarət qrupun cəza müddətinin azaldılmasını istədi. Ötən gün Apellyasiya Məhkəməsində prokuror Gəncə işi üzrə mühakimə olunan 7 nəfərdən ibarət digər qrupun cəza müddətinin azaldılmasını istəyib. Bu barədə hüquq müdafiəçisi Oqtay Gülalıyev bildirib. Dövlət ittihamçısı cəza müddətinin 2-4 ilədək, Elvin Əliyevin isə cəza müddətinin 1 ilədək azaldılmasını təklif edib. Bu deməkdir ki, artıq növbəti iclasda o azadlığa buraxıla bilər. Qeyd edək ki, 7 nəfər, o cümlədən Yavar İsmailzadə 1-ci instansiya məhkəmə tərəfindən 9 il azadlıqda məhrum edilib. Zabil Məmmədov, İsa Məhərrəmzadə 8 il, Alim Yusifov, Qəmbər Qafarzadə 7 il, Elvin Əliyev və Aydın Rüstəmov 6 il həbs cəzası alıblar. Oqtay Gülalıyev qeyd edib ki, avqustun 1-də dövlət ittihamçısı Gəncə işi üzrə adı keçən digər qrupun da cəza müddətinin azaldılmasını təklif edib. Ermənistanın baş naziri Nikol Paşinyan avqustun 5-də işğal altında olan Dağlıq Qarabağın mərkəzi şəhəri Xankəndində dirçəliş meydanında çıxış edəcək. Paşinyan deyib ki, onun çıxışının əsas mövzusu erməni birliyi olacaq. Ermənistanın baş naziri Nikol Paşinyan avqustun 5-də işğal altında olan Dağlıq Qarabağın mərkəzi şəhəri Xankəndində dirçəliş meydanında çıxış edəcək. Azadlıq radiosunun erməni xidməti Azatutuyunun xəbərinə görə bu barədə məlumatı avqustun 2-də Sevan gölündə olan Paşinyan Facebookda canlı yayımında verib. Stat, mən avqustun 5-də Stepanakertdə ümumi erməni oyunlarının açılış mərasimində iştirak edəcəm. Statın sonu. Paşinyan deyib ki, bu mərasimə bütün erməniliyin nümayəndələri toplaşacaq. Qarabağ separatçılarının lideri xain qüvvələr barədə heç nə bilmədiyini deyir. Ermənistanın baş naziri Facebook müraciətində Arsaqdan olan bütün həmyerlilərini onun çıxışını dinləməyə dəvət edib. O bildirib ki, bu çıxışında bugünkü vəziyyətimiz və sabahki planlarımızdan söz açacaq. Paşinyan deyib ki, onun çıxışının əsas mövzusu erməni birliyi olacaq. Nəhayət ki, uzun mübahisədən sonra Salam Sinemanın yerləşdiyi bina memarlıq abidələri siyahısına salındı. Başnazir Novruz Məmmədov bununla bağlı qərar imzalayıb. Azərbaycan Respublikası ərazisində dövlət mühafizəsinə götürülmüş daşınmaz tarix mədəniyyət abidələrinin əhəmiyyət dərəcəsinə görə bölgüsünün təsdiq edilməsi haqda Nazirlər Kabinetinin qərarında dəyişikliklər edilib. Qərarı baş nazir Novruz Məmmədov imzalayıb. Qərarla yerli əhəmiyyətli daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısının memarlıq abidələri bölməsinə aşağıdakı ünvanlarda yerləşən binalarda daxil edilib.
İbadət evi Süleyman Rüstəmov küçəsi 10, Məscid Rəsul Rıza küçəsi 34 ilə Həzəslanov küçəsinin 85-ci kəsişməsi. Mədəniyyət Nazirliyinə aidiyyəti qurumlarla birlikdə bu qərardan irəli gələn məsələləri həll etməkdə tapşırılıb. Qeyd edək ki, Bakı şəhəri Süleyman Rüstəm küçəsi 10 ünvanında yerləşən və Malakanların evi kimi tanınan tarixi bina özəl mülkiyyətdir. Hazırda binada Salam Sinema Baku kinoteatrı fəaliyyət göstərir. Mayın əvvəlində mülkün sahibi müqavilənin vaxtı bitdiyi üçün kinoteatrı binadan çıxarıb oranı təmir etmək istəyirdi. Lakin kinoteatrın əməkdaşları binadan çıxmaqdan imtina ediblər. Onlar mülkiyyətçinin binanı sökəcəyini iddia edirdilər. Türkiyənin sabiq prezidenti Abdullah Gül 2023-cü ildə keçiriləcək prezident seçkilərində iştirak edəcək. Türkiyənin sabiq prezidenti Abdullah Gül 2023-cü ildə keçiriləcək prezident seçkilərində iştirak edəcək. Türkiyə kütləvi informasiya vasitələrinin iddiasına görə Abdullah Gül qurulacaq yeni partiyədə üzv olacaq. Həmin partiyada ötən həftələrdə Hakim Ədalət və İnkişaf Partiyasından istifa verən ölkənin tanınmış siyasətçisi Əli Babacan da yer alacaq. Abdullah Gül 2014-cü ildə prezidentlik dövrü bitəndən sonra AKP-ni tərk etmişdi. Bildirilir ki, Abdullah Gül hələ 2018-ci ildə keçirilən seçkilərdə müxalifətin namizədi olmaq istəyib, lakin İYİ Partiyasının rəhbəri Meral Akşener namizədliyini geri götürmədiyi üçün buna nail ola bilməyib. Həmin dövrdə prezident sözçüsü İbrahim Kalın və baş qərargah rəisi Hulusi Akarın Abdullah Gülün yaşadığı ərazinin həyətinə helikopter ilə enməsi böyük səs-küyə səbəb olmuşdu. Bax belə, bugünlük, bu həftəlik bizdən bu qədər. Növbəti həftədə görüşmək ümidi ilə. Hələlik.